İndi də söhbət açırıq anonslarda izlediğiniz Haiküylü insidentə. Sabirabadda keçmiş kürəkən qayını evinə hücum edib. Dəmir alətlə avtomobili yararsız hala salaraq keçmiş həyat yoldaşı və qayınına xəsarət yetirib. Maşını saxlamışam burada, ailə uşağımı düşürmüşəm, girmiş evə. Baxdım, görmüşüm, maşınımda kimsə var, cüppa-cüppürüb. Gördüm, daşqın. Maşımı vurur, döyüş, sındırır, əziz. Hadisə Sabirabadın Həsən Ağayev küçəsində baş verib. Şəhər sakini Miri Əliyev deyir ki, gecə saat 00:30 radələrində keçmiş kürəkəni Kürdəmir rayonunun Mehdili kənd sakini 40 yaşlı Daşqın Mehdiyev sərxoş vəziyyətdə onların yaşadığı ünvana hücum edib. O, insidentin qarşısını almaq istəyən keçmiş qayını Miri Əliyevə və keçmiş həyat yoldaşı 35 yaşlı Günel Mehdiyevaya xəsarət yetirib. Hadisənin görüntüləri müşahidə kamerasına düşüb. Qeyd edək ki, Günel Mehdiyeva 3 il əvvəl həyat yoldaşından ayrılıb. Həyat yoldaşından şiddət görən Günel Mehdiyeva ümid sığınacağına yerləşdirilib, 3 övladı ilə orada yaşayıb. Sonradan qardaşının yanına köçən Günel keçmiş həyat yoldaşı tərəfindən dəfələrlə ölümlə təhdid edilib. Vətən müharibəsi iştirakçısı Miri Əliyev deyir ki, ailəni həmin bu avtomobillə taksi fəaliyyəti göstərərək dolandırır. Bacıma lomla vurdu, lomu vurdu qoluma, qolum çartlayıb. Ayağıma, bax, budana. Dünəndən mənim ayağım beləncədir. Tutub saxlamışıq burada. Ki polis gəlsin. Polis gəlincə əlimizdən qaçdı, çıxdı getdi. Artıq hadisəni törədən Daşqın Mehdiyev saxlanılıb. Şöbə əməkdaşlarının keçirilən tədbirlərlə qeyd edilən əməliyyat törədən Kürdəmir rayon sakini əvvələ məhkum olunmuş Daşqın Mehdiyev saxlanılıb. Faktla bağlı Sabirabad rayon polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin 221-ci maddəsi ilə cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Faktla bağlı cinayət işi açılıb. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Müşabə Hidayət qızı, Space Xəbər, Sabirabad.